Ой-ой-ой. Краснодар vilayətinin Yeysk şəhərində yaşayış binasının üstünə düşən Su-34 bombardımançı təyyarənin pilotunun görüntüləri yayılıb. Döyüş komplekti ilə dolu olan və Ukraynaya uçan təyyarənin pilotu qəza zamanı katapult edib. Qeyd edək ki, hadisə nəticəsində 25 nəfər ölüb. Oy-oy-oy. Oy-oy-oy. Lётчик, вот! Ой-ой-ой. Да, нормально все? Да, да. Это сбили, да? Нет. Давайте вам помогу. Там второй, да, у вас тоже. Как у вас тут отцепляется эта система? Я просто прыгаю. Давай, брат, ты говори, что надо, поможешь. На что я могу?